Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Musiqili meyxana hər zaman olub indi də olsun. Onu tamaşaçıların istədiyi kimi təqdim edirlər. Axşam az xəbər verir ki, bu sözləri meyxanaçı Vüqar Əbdülov MTV Azərbaycana açıqlamasında deyib. Sənətçi ev alqı-satqısı ilə məşğul olması xəbərlərinə aydınlıq gətirib. Dostlarımın yeri idi. Sadəcə onun önündə şəkil çəkdirdim, paylaşdım. Maklerli etmirəm. Zarafatla yazmışdım ki, keçdim bu işə. Öz işimlə məşğulam. İş olanda olur, olmayanda olmur.